Bakıda məşhur şadlıq saraylarından olan Monte Carlo'da müğənnini bıçaqlayan ofisantlar cinayət məsuliyyətinə cəlb edilib. Hadisə ötən ilin yayında şadlıq sarayında keçirilən toydan az sonra baş verib. Nizami rayon məhkəməsi bir neçə gün əvvəl hadisəni törətmiş şəxslərə hökm oxuyub. Bildirilib ki, şadlıq sarayında aparıcı müğənni kimi fəaliyyət göstərən Murad Musayev ilə oranın ofisantları arasında mübahisə yaranıb. Belə ki, sərxoş olan ofisantlardan birinin ayağı stolun süfrəsinə ilişib. Nəticədə stolun üstündəki qablar yerə tökülərək sınıb. Musiqiçi yoldaşları ilə toydan sonra yemək yiyən Murad onlara yaxınlaşaraq irad bildirib və münaqişə baş verib. Bu zaman 3 ofisant onu kənara çəkib və müğənniyə bıçaq xəsarətləri yetirilib. Hadisədən sonra Şadlıq Sarayının Əli və Zaur Əkbərov qardaşları, eləcə də Ümid adlı ofisantlarına cinayət işi açılıb. Hadisə ilə bağlı Nizami rayon polis idarəsinin 23-cü polis şöbəsinə müraciət edildikdən sonra araşdırma aparılıb. Bakını tərk edərək Masallıya gedən Əli və Zaur saxlanılıblar. Eyni zamanda hadisənin iştirakçısı olmuş Ümid adlı digər ofisant da cinayət məsuliyyətinə cəlb edilib. Nizami rayon məhkəməsinin hökmü ilə onlar qeyd edilən maddə üzrə təqsirli biliniblər. Əliyə 2 il 5 ay 26 gün, qardaşı Zaura isə 1 il 11 ay 28 gün, Ümidə 1 il azadlığın məhdudlaşdırılması cəzası verilib, onların ayaqlarına elektron qolbaq taxılıb.